Bakı Şəhər Təcili və Təxirə Salınmaz Tibbi Yardım Stansiyasının sabiq baş həkimi Rauf Nağıyeva Səhiyyə Nazirliyində vəzifə verilib. Ünifanın əldə etdiyi məlumata görə bununla bağlı Nazir Teymur Musayev əmr imzalayıb. Əmrə əsasən Rauf Nağıyev Səhiyyə Nazirliyinin Səhiyyənin Strategiyası sektorunun müdür müavini vəzifəsinə təyinat alıb. Xatırladaq ki, Rauf Nağıyev 2023-cü ilin dekabr ayında Bakı Şəhər Təcili və Təxirə Salınmaz Tibbi Yardım Stansiyasının baş həkimi vəzifəsindən azad edilmişdi. İşdən çıxarıldıqdan sonra isə tibbi ərazi bölmələrini idarə etmə birliyini məhkəməyə vermişdi.